Xoş gəltdə dəyərliz izlədicilər, məlumat verdiyimiz kimi Azərbaycan Yüksələrş Partiyasının sədri Anar Əsədli bu gün məhkəmənin qərarı ilə həbs edilib. Anar Əsədli dəraruzluqla təqsirli bilinir, cinayət məcəlləsinin 128-ci maddəsi ilə ona cinayət şikayəti qaldırılıb və barəsində 2 il 23 gün müddətli həbs qəti imkan tədbiri seçilib. Yəni istintaq getdiyi müddətdə də Anar Əsədli həbsdə olacaq. Bu işlə bağlı çox maraqlı təfərrüat məlum olub. Mərhum prezident Əl-Cibəy ilə Fəzil-Cibəyin köməkçi oğlan Oktay Qasımov açıqlama veribdi. Səndə mə onlar Əsədlinin aldatdığı adamlardan biri də Oktay Qasımov olubdur. Oktay Qasımov açıqlamasında bunları deyib. Bir az öncə öyrəndim ki, onlar Əsədli saxlanılıb. Şikayət edən şəxslərdən biri də mən olmuşam. Məndən başqa Zəngilan rayonunun keçmiş icra başçısı İlham Hüseynov da şikayətçidir. Bildiyim qədərliyə istintaqın gedişində Əlavə dünyasını orta çıxıb faktlar əlavə olunub. Bu gün artıq həbsqac imkan tədbiri seçilib. Anarax Anar, vaxt, anar Əsədli vaxtilə mənə iş görmək adı ilə küllü miqdarda pul vəsaiti götürüb sonra məlum oldu ki, bizi aldadı. Pulu mənimsəyib. Pulun geri qaytarmaqdan imtina etdiyinə görə 2023-cü ilin oktyabrından onun hərəkətləri barəsində hüquq mühafizə orqanına müraciət etmişəm. O dövrdən bu vaxta qədər araşdırma, təhqiqat aparıldı. Bu gün artıq bu mərhələ başa çatdı qeyd edək ki, dinə müvafiq qurumlar e, mənim müraciətimə Okta Qasımov deyir ki, e, dərhal reaksiya verdilər, operativ şəkildə istintaq aparıldı. Yəni hazırda istintaqın gedişini gözləmək lazımdır, görək hansı nəticələr əldə olunacaq.